Ukraynanın Nikolayev şəhərinin ateşə tutulması nəticəsində bir azərbaycanlı həlak olub. Bunu açıqlamasında Ukrayna Azərbaycanlıları Kongresinin Nikolayev vilayətində sədr müavini Adil Babayev bildirib. O, qeyd edib ki, hadisə avtomobilin raket ateşinə tutulması nəticəsində baş verib. Maşında olan azərbaycanlı ölüb, biri isə yaralanıb. Meyit şəhərdəki məscidə gətirilib. Hələ şəxsiyyəti bilinmir deyə o əlavə edib. Babayev deyib ki, Nikolayev şəhərində 14 minə yaxın Azərbaycanlı yaşayır.